nasıl sizlerim? O vurduğum formada gösterdim size necə kəmərlə vurmuşam, elə vurmuşam. Saçlarımı çolkam ama çıxmışdı. Onu göbürülmüyü bir tərs enlədim, onu da kliyelədim. Lakladım. Bu arada 14 fevral sevgililer gününüz mübarək. Əzizlərim, bahara gedirəm Fransua Kek'dan Valentinka tortu almağa. Şey yoktu ki. Düzdür, sevginin yoktu. Mama da kızının oğlunu sevə bilər. Bəli. Burada bir xanım. İçində prosta nədir? Oydayan sarsın. Bilmirəm. Yo, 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 inço düşmürsünüz. Burada yandım. Burada geçen geçen görün Valentinkalar var. Terkibi nerede bunların? İçinde ne var? Terkibinde ne var? Şehti gelin. Meyve de gozdu. Yok. Hadi sadece. Da bir hanımın papasında ad günüdür. Papası tebrik ediyor hanımı. Deyir alın ben seni sevirəm derim adam papasını da sevər. Ne olacak ki? Bu maşın buranın çekilişimin görüntüsünü pozur. Ev yoktu. Gidi Valentinkala. Geçen geçen. Fransız adamı Brantort'tan sevirəm. Valentinkalar, Valentinkalar. De, alacağım inşallah. Benim. Ne geçerdiler. Süper. Alacağım. Bunlardan biri verirdiniz de Valentinkalar. Bunlar içleri eynidir. Heh, birini verirdiniz. Kuhnya alacağıdır ve Valentin tortumuzu açalım. Biraz açabilsem bir saniye. Bu bizim güzel tortumuz. Sevgililer günümüz mübarek. Bizim bir tane sevgilimiz var. O da Selim Bey. Selim Bey. Sultan Selim. Daha doğrusu Sultan Selim bize təbrik elədi. Valentin günümüzü. Sağ olsun. Adam böyle Selim gibi sevgilisi olur. Biz gedirik. Sövgülümle. Hayatımı tek ve yegane aşkıyla şehre gezmeye ola hara gedirik. Bilmirəm ola bir sınavmola getdi. Bilmirəm dəqiq. Arğlama arğlamışam. Axır vaxtlar torta çox üstünlük verirəm. Görürəm kökərləm. Söv bugünkü tortumu yiyirəm. Bir de inşallah 7-8 mahtaraj deyim mən qadınlar gününde. Söz verirəm sizə. Yoxsa mən gündə 2 dəfə yiyirəm. Tortu deyəndə olur 3-cü dəfə. Saçımdakı buruqlar bombastik. Gəldik Afmola, burada Formud Shop dünəsi böyle bir mağaza var, endirim qiymətinə, ora baxacaq. Hiperfə vurdurmuşam, amma hələ təsir eləmir, yeriyirəm rahatlı heç. Əvvəl də yeriyirdim, düşə bilirəm, amma pləkəni koca arvatlar kimi qalxıram. Şeyi də gedib boşa çıxmadım, fizioterapiya xəstələndik falan bəsməkən. Ona görə gedib boşa çıxa bilmədim fizioterapiya, amma gerek gerim 39 poliklinika fizioterapiya. Sonra yenə 2-3 dənə vurduraram yenə. Fizioterapiyonu qutarım, sonra da dodaqlarım üst dodağımı ya üst aşağıdan azdır. Korreksiya etdirməliyəm. O kadar işim var, o kadar işim var, xəstəlik qoymadı. Ben taktım. Bu aladı. Həh. Formuz. Konsept store'una alsan 25-35-50 manat girək. Bu biri belə. Bunu götürəcəm 35 manatda Formuz şoktan. Şehde hoşum geldi. Hem koftuçka kim giyimli olur, hem kardigan kimi. Ama yakin ki olursun götüreceğim. Biraz tetski variant. Bir şeylerden hoşlanmam ama burada başka dressim olsaydı. Ama da geçeydi. 25. Böyle yanı olarak burası. Çok hoş gelmedi ama. Geçen kofta çıkardım bile götürüm de 25'e. Ama bu şalvarla yok, lasinla azadla falan yaxşı gider. Kalit kafenin karşısındaki dizayn. Desen yok, məhz dizayn. Kalit'dan bizde inşaatçılarda da var, içi geçinlik bəzədilib. Kalit dizaynından süper deyil. Yeməklər de yaxşı olur. Ama bu dizaynı bayıldım. Orijinal bir dizayndır. Qeyriyyatı. Bazısı sadə. Ve qeyrani. Kalahit'in ekranı getdi. Wow, burada market de var imiş. Şehrin ortasında markete rast gelmek, burada aptika rast gelmek qeyrani şeyler. Yani qeyrani. Ve hayatımın aşkı Selim. Sevgililer yönetti. Tek ve yegâda aşkım Selim. Selim boyunca bakmalısı bakardı. Adım allar olmalıdır sadece. Şehir ortası deyeni biraz bağlanıb. Sen magazinin karşısına geçen de her hansı bir magazin böyle
Lo. Yani rehme yok. Mağazaya girmirik. Primerka ile de saçlarım buruğa açıldı. Baxmayarak laklamıştım. Markize kalınca. Biz inşaatçılardaki Şahin'in kardeş batısıdır. Niye deyirəm kardeş batısıdır? Çünkü eyni adamlarında ona göre. Barcalı oldu. Ne de? Açılıb burada. 50'si 25 Mart. Türkler, Türk bloggerları reklam etdi. Bir günler gelmeyin ətirlərine. Baxın, maraqlı geldi. 25 manatdan başlayır. Burada 20 var. Ayın parfümü 20 manatmış. Burada həmişə göyərçinlər falan olur. Yoxdur. Madame Bijou buraymış. Burada burla idi. Ha, burla buradadır. Burla xatun. Madame Bijou da buradaymış. Burlanı bilirdim, madamı bilmirdim. Burada var. Dəri moda da baxaq. Görək dəri modda nə var. Dəri moda gireceğim ama mama qurban. Gel 5 saatdayım ki səhər mücazə versin girməyə. Alo, iş orası. Mənlə gəzirik. Bu arada Bahar Store'a girdik. Orada baxıram xanım deyir ki, pufik verin. Deyirəm, oğlum, mən bu xanımı hardan tanıyıram. Son yadıma düşüb ki, orada Daşı xanım deyirəm. Çaşmışam deyirəm, adı Zvika'dır. Deyir, yox, Daşadır. Oranın administratoru var. Çox hoşum gəl. O vaxtlar mən işləyəndə onlarla. Yəni ki, mən bunların satıcılarının, administratorlarından incimləmiş. Sahiblərinin və ofisinin çörəyi düz üstündədir. Yəni. Amma deyirəm, deyir, hər çoxdan gəlmiş. Deyirəm, nə bilim, şartçılarda açmışsınız. Həm də bura gələndə yəqin mən görməmişəm. Deyirəm, sinklər bizlə işləmə bilə bax deyən yazıq neynə sink. Hə, qişin şeylər aldım. Əlim dinç durmuram. Göstərərəm inşallah sizə. Znamenit bir dənə Vivienne sabunun təzə Znamenit tutuşu çıxıb. Evdə nə qədər tutuş var. Yaxşı ki, açmamışam. Açanda gərək istifadə edəsən, yoxsa quruyur. İnşallah ki, açmadıqlarım qurumaz. Saçlarım da buruğa açılır. Onsa bu çolkam yaxşı burulmamışdı. Belə eləmişdim buraları. Paltar dəyişəndə elədi. Dodamda ki, kodum. Qranda da ki, 202 Florimar. Hətta dodamın içində də Florimarı çəkmişəm karandaşını. Belə də ki, kodu göstərmişdim sizə. O xalanda. Burada Stellari firması var. Stellari. Ruslarındır, Rusiyandır, Rusiyandır. Çox qəşəng firmadır. Olivia'da dediklərinə görə bircə inşaatçılar filialına gəlib. Bu filialara girməmişəm, yalan deyərəm. Düz o əvvəllər Rosman olan yerdə, indi Olivia'dır. Rosman'da keçib Berlin Empire'nin yanına. Bir də ha, Bahar Store dedi, bizə də gəlir. Bahar Store, Bahar Store'da da Stellari var. Dəyər o firma. Dəyər. Yəni ki, bir dənə icazə verəcək. Bahalı firma deyil, amma çox qəşəng firmadır. Yəni ki, Slavyan əsilli ruslar, belaruslar, əsasən ruslar o Stellari-nə tərifləyir. Yəni həqiqətən influence bir yana qalsın. Siz bilirsiniz də mən özümüzkilərin influence-ını bir təbii bütün çıxmaq şərti ilə saymıram. Nə vaxt gəldi onu da tərifləməlidir. Amma ruslar da, belaruslar da, yəni Slavyan əsilliləri də, Ukraynalılar da, türk dillilər də, ingilis dillilər də mən onların təriflədiklərinə inanıram. Yəni reklamları da hərfəli bir reklam, o əsr reklamdır. Belə. 77 yaxındır bağının yanındayıq artıq. Dərin modaya girdim. Qəşəng sumkalar vardı endirimdə. Hər şey endirimdə idi. Bir-iki sumka bəyəndim. Amma bəhdiklərim minimum 95 manat idi. 129-luq var idi. Ya qismət, inşallah onu da alarıq. Çox üst dodamı bir 0.25-0.30 vurdurmalıyam. Sotuk. Çünki alt daha çoxdur. Əzizlərim, gedi-gedi yoxum qaçırıb. Birin yarısıdır. Gəlin sizə Bahar Store'dan əldə etdiklərini göstərim. Bu başdan deyirəm, tuşu açıb göstərməyəcəm. Çünki tuşu açdıqda onu işlətməyəndə qurdur. Mənim isə hələ əlimdə bir qara, bir də ki, bənövşə rəngli tuşum var. Bənövşəni nadir çəkirəm. Qara tuşum bitəndə aldığım tuşlardan birini sizə göstərəcəm. Bu, əlbəttə ki, mən bunu istifadə edəndə sizə deyəcəm, həqiqətən yaxşımı deyə yox. Hələ baxın, burada necə fırçası var elədir. Silikon fırçadır. Sosial mediada, xarici bloggerlarda, hətta yerli influencerlarımızda viral olan, əsasən də xarici rus dilli bloggerlarda viral olan belə bir Vivienne sabunu. Vivienne sabunun məndə kabaresi var. Superdir. Kabare superdir. Yəni,
heç bir şey deyə bilmərəm ki, ay kabari bizdir, yaxşıdır, süpürdür. Vivian sabunun bu tuşunu əldə etmişəm. Fırçası minilə deyirəm ki, eynidir, çünki orada mənə göstərmişdi. Daha sonra 2 dənə məhsul var. Bunları yerli influencerlarda, mən nadir halda yerli influencerlara baxıram. Təsadüfən qarşıma bir yerli influencer keçmişdi, beauty, özünə beauty expert adlandırdı, amma həqiqətən yaxşı beauty expert idi. Blogger olaraq izləyicisi idi, neysə adını deməyəcəm, reklam olmasın. Məni nə tanımışlar, nə tanımamışlar, onu da reklam eləmir, mən neymə lazımdır. Özü xüsusi tanışdığım da yox ki, durum reklam eləyim. Bunu və bunu xanımın blogunda görmüşdüm. Təsadüf nəticəsində bir izləyirəm o xanımı. İzləməyə almışam, nə vaxta izləyəcəm, yox, hələ ki, həqiqətən xoşuma gəlir. Bu, Stellary firmasının 04 nömrəli dodaq qələmidir, asansörlüdür. Açım gəlirəm. Zülümünü açdım, heç kim yazmasın ki, hansı blogerdə adını yazın, yazmayacaq, heç kim reklam eləmirəm. Bu xanım qabağa gedəcək 100% deyirəm, çünki çəkiliş qaydasını da bəyəndim. Məndə bir qədər elə şərait yoxdur elə formada çəkməyə. Yəqin ona kimsə kömək edir, nə bilim nə. Qədərdən də stolüstü stativ alınmış, stolüstü stativ alamıram. Ala bilmirəm ki, nədə ki, vaxtım olmur, gedim alım. Vaxt olanda yadımdan çıxır, yadıma düşəndə vaxtım olmur. İşıqlı belə stativim də var, amma gərək ayaqüstü işıqsızını alım. Nəysə, o xanımda gördüm. Belə bir də asansörlü dillərdə belə. Bunu xanım dedi ki, dodaq boyası kimi istifadə etmək olar. Stellary Rusiya firmasıdır. Düzünə qalsam, mən Stellary-ni o xanımla nə qabaq rus dilli blogerlarda görmüşdüm, slavyan əsilli blogerlarda. Həqiqətən də tərifi Stellary məndə deyəsən, iki pomadası, dodaq boyası, bir də dodaq parıldadısı var. Belə nude rəngindədir və həmin xanımda görmüşdüm, bu da Astranındır, Bahar Store-da, Astra yanılmıram. Deməli, Stellary həm Olivia-da olur, Olivia-nın bütün filialında mı olur, ya tək inşaatçılar filialında, çünki inşaatçıdakılar qızlar dedi ki, Stellary tək inşaatçılar filialındadır hələ ki. Bir də Bahar Store-dan, buna mı Bahar Store-dan, dodaq boyası ilə parıldatçısını Olivia-dan almışdım, buna mı Bahar Store-dan almışam, bunu da açım gəlir. Lazım oldu, olmadı qiymət soruşmağı xoşlayanlar qiymətləri dəqiqliklə mağazanın özündən maraqlana bilərsiniz, Bahar Store yazırsınız, çıxır. Bu haradasa 13 manat idi, yadımda deyil. Çəkədə hara qoymuşam, yadımda deyil. Bu deyəsən 7 manat 20 qəpik idi. Bu da deyəsən 15 manat 90 qəpik idi. Neysə beləm, dəqiqliklə mağazalan. Başqa blogerlər deyilsiniz, deyilsiniz. Başqa blogerlər sizə yazdığınız tərəfə bir də ürək işarəsində qoyun. Bütün hörmətlərimə rəğmən, başqa blogerlər ayrı. Mən ayrı, həyatda da heç kimi özünün özünə qiyaslamayım. Özünü kiminləsə müqayisə edən insan, hər kəs özü olmalıdır. Onu yazan insanlar özünü başqaları ilə müqayisə edən insanlardır. Öz güvəni olmayan, mən heç kimi müqayisə etmirəm. Bütün hörmətlərimə rəğmən, yerli və harici blogger kolleqalarımı hörmətlərimə rəğmən izlədiyim, izləmədiyim, bəyəndiyim, bəyənmədiyim, maraq dairəmdə olan olmayan, yəni hörmətlərimə rəğmən onlar ayrı, mən ayrı, hər kəsin öz tərzi var. Həyatda da nə sənət sahibi olursunuzsa olun, öz tərziniz olsun. Neysə, xoşuma gələndə deyirəm ki, kim nəsə xoşum gəldi, amma adam demirəm, mən heç kəs reklam eləmirəm, mən niyə reklam edeyim ki? İn qədər elə like qoymuşum, xanıma təşəkkür etsin. Mən izləyici kimi like qoymağı sevən bir izləyici. 04 Astra. Astranı tərifləyirlər. Yanılmıramsa, İtalyan firmasıdır. Astra Turka Bahar Store-dadır. Elə dudaq boyamın rəngini oxşayır. Yumuşaqdır. Adı Magnolia, Manolia 04. Yaxşıdır, yağlıdır. Dədə də yaxşıdır. Qalıcılığı haqqında deyən mənə mat olmadığı üçün yəqin ki, təzələmək lazım olacaq. Mən bəyəndim. İnşallah gün işığında da göstərərəm. Kəş ki, gün işığında göstərərdiniz. Kəş ki, saxlayın o kəşkiləri. Kəş ki, kəşkilər də bir edin.
Keşke diyenler aydı. Gün ışığında da çekende göstereceğim. Sadece uyxum kaçmıştı. Dedim aldıklarımı göstereyim. Hə. Bir de Daşı xanım sağ olsun. Mənə çoxlu çoxlu testerlar verib. Dedi, bu firmanı təzə gətirmişik. Centrella firmasıdır. Bu tonerdir. İstifadə edib deyərəm sizə ki, necədir tonerlardır. Ağardıcı toner, ışıqlandırıcı bright. Bu ampulalardır. Bu da tonerdir. Sağ olsun Daşı xanım. Daşı xanımı mən o halinə onlarla fəaliyyət göstərməyi sevirdim. Bu da ampulalardır. Madagaskarda istehsal olunur. Nəmləndirir. Nəmləndirir. Bu yəni necə nəmləndirir? Bu nəmləndirir. Bu hidra su ilə təchiz edir belə deyək. Bu hyaluronlu ampulalardan. Bu da qarışıq burdan. Bu da tonerdir. Probiotiklidir. İnşallah bunları istifadə edəndə mən sizə deyəcəm. Oyda, mən keçən dəfə, mən lazerimi, bir də kifrik buramı hər də istifadə etməmişəm. Da bir hanım mənə dəli elədi, nə oldu, nə oldu, deyir, bir zəhmət deyin onu, deyir. Mən də yazdım, bir zəhmət qoxuldu, bax, deyir, yox, edir, biz deyirəm ki, istifadə edir. Valla, mən alan kimi sizləri bilmirəm, inanın, mənim vaxtım olmur. Özür gərək, mən elə tüklü deyiləm, gərək tükmək çıxa, ondan sonra başlayayım eləməyə. Kifrik buranı da, kifrik feni deyildi, onu da hələ kompüterdə gərək vaxtım olur, yadımdan çıxır, zariyatqa eləyim. Zariyatqa koyum, şarj yıxsın ondan sonra. Nə vaxtsa, nə isə eləyəndə mən özüm sizə göstərəcəm. Məndən bu qədər sizləri sevirəm. Bu arada hər yanda Rahim Aflatunam YouTube-da, Instagram-da, hər iki sayfəmdə, birində 107K-da, birində 200-300 nəfərdə edək sayfə. TikTok-da bağlanmışdı səhifəm, təzəsini açmışam, birində 3K-dı, birində bir dənə də yedək səhifə açmışam, 200 neçə nəfərdir. Və əlbət ki, YouTube-da, YouTube-un dənə səhifəsi vardı, oranın içini yükləməmişəm, kodu filan da yadımdan çıxı. Neysə, mənəm bu qədər. Kim ki məni sevir, amma abunə olmayı, follow, subscribe etməyi, bir zəhmət, follow, subscribe edin. Sevə-sevə izləyənlərə deyirəm. İzləyin, ondan sonra zınqrof işarəsini tıklayırsınız. Bütün bildirişləri hər yanda aktiv edirsiniz. İstəyir Instagramda, istəyir TikTokda, istəyir burada. TikTokda vaxtım olanda canlı yayınlarda açıram. Hədiyələr də ata bilərsiniz. Bəli, bəli, bəli. Tak. Sonra qəşəng motivləndirici kommentlər, yarələr yazırsınız. Like-larınızı əsirgəmişsiniz. Dislike-də qoya bilərsiniz. Yox, məni bəyənməyənlər bir zəhmət məndən çox özlərini hörmət eləsinlər. İzləməsinlər, yox, özlərinə bacarmırlarsa məni blok atsınlar, geçsin. Yəni, gözlərini mazul edin. Sizləri sevirəm. Hələlik vlogumuzu başa çatdırın. Çıqam əzləm. Vaxtım olduqca çəkəcəm. Ortada bir görsünüz, vaxtım olmur. Və ona görə biraz da həm vaxtım olmur, həm də motivləşmək istəyirəm. Ona görə neynirsiniz? Video baxışlarımın sayını artırırsınız. Öz dostlarınıza, rəfiqələrinizə, qohumlarınıza, qonşularınıza, tanışlarınıza, real ətrafınıza, iş yoldaşlarınıza, kurs yoldaşlarınıza, tələbə yoldaşlarınıza, sinif yoldaşlarınıza. Mən biləm, hər yaşda 7-dən 77-yəcə necə deyərik, loru dildə deyək baxırlar. Hər kəs bilsin, virtual aləmimiz çoxaldaq, baxış sayını çoxaldaq, onda mən də daha çox motivə olacaq. Sizləri sevirəm, gələn görüşlərdə. Hoşça kalın, her zaman sizi seven sizin Rahim.